Elmar Vəliyevin dövründən qalma qanunsuzluqlar hələ də Gəncədə davam edir. Sahibkar şikayətçi bildirir ki, onun binanın altında 20 kvadrat metrli obyekt olub. Nazirlər Kabinetinin qərarı ilə bina yenidən təmir olunub, lakin bundan sonra onun obyektini özünə qaytarmayıblar. Şikayətçi iddia edir ki, ona məxsus obyekti başqa birinə satıblar. Hüseynova Əxlaq, Səfər qızı. Cənab Prezident, sizdən çox-çox xahiş edirəm. Bizim bu işimizə baxın, də bu sözümüzə baxın, nə olar, biz də yazığıq. Gündə bir adam gəlir ki, bura mənim yerimdir, pul vermişəm deyirlər, mən də pul vermişəm. Cənab Prezident, sizdən çox-çox xahiş edirəm. Kübra xanımla mənim yerimi, gündə bir adam gəlir ki, bizim yerimizdir. Prezidentimiz, Gəncə şəhərində öz başalıq gedir. Biz bilmirik nə qayıraq, özümüzü krişada mataq, ondan burada yandıraq mı, nətər eləyək. Çox xahiş edirəm sizdən. Bizim səsimizə səs verəsin, sizə çox inanırıq biz. Təmirli yerimizi uçurtdular, dağıtdılar. Qoymurlar ki, bu təmirsiz yerdə biz heç olmasa işimizi görək, buranı özümüz düzəldək. Mən Zəfərova Kübra Rəşid qızı, möhtərəm prezident, sizə növbəti müraciətimdir. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə bir ana kimi, Azərbaycan qadını kimi köməklik edəsiniz. Mən Gəncə şəhərində Atatürk 266-da dükanım olubdur. Nazirlər Kabinetinin qərarı əsasında həmin dükan plana getdi. 2013-cü ilə 6-cı ildən 13-cü ilə kimi həmin dükan işləmişdi. Qanuni şəkildə vergisi hamısı yerində bütün qaydalara əsasən ödənilmişdi. Lakin 2016-cı ildə bina təhvil verildi. Mən Naxçıvanda evimi satıb, gəlib Gəncə şəhərində bütün sərmayəmi həmin dükana qoymuşdum. Lakin Elmar Vəliyev mənə söz vermişdi ki, həmin dükanı bina tikiləndən sonra sizə təhvil veriləcəkdir. Həmin binanın altında demək olar ki, 20-yə yaxın dükanlar var. Hamısı bir-bir gündə, hər gün satılır. Lakin mənə məxsus olan yer, Elmar Vəliyev dediyi yeri mənim işimin irəli getməsi üçün mane olan Xəqani Əbdüləzimov, Nizami rayon icra başçısı Nizami Hacıyev imkan vermirlər ki, mənim dükanım verilsin. Onlar Niyazi Bayramovu da yanlış yönəldirlər. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim işimlə bağlı Niyazi Bayramova göstərişinizi verərsiniz. Araşdırsın, mənə məxsus olan həmin obyekti versin. Bu, böyük də obyekt deyil. 20 kvadratlıq obyektdir. Mən də Azərbaycan xalqı üçün, mən də xalqım üçün qulluq eləmək istəyirəm. Mən də xalqım üçün iş görmək istəyirəm. Amma qadın bilib, mənə imkan vermirlər. Nəticədə mənə məxsus olan yer Gəncə şəhərinin icra hakimiyyətinin məmurları tərəfindən başqa-başqa adamlara satılmışdır. Möhtərəm prezident, möhtərəm vitse prezident, qadın haqlarını, hüquqları burada taplananır. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə köməkli edin. Niyazi Bayramova göstəriş verin. Mənim işimə baxsın. Niyazi Bayramovu Xəqani Əbdüləzimov yanlış yönəldir. O həmişə mənim əleyhimə danışıbdır. Sizdən xahiş edirəm. Həmin yeri mənə qaytarsınlar. Mən bütün sərmayamı ora qoymuşdum. Binada 2 obyekt olubdu. İndi isə 20 obyekti var. Mənim 20 kvadratlıq nə yerdir ki, onu mənə vermək istəmirlər.